Azərbaycanın turizm brendi Rusiya qatarlarında təbliğ olunur. Dövlət Turizm Agentliyi yanında Azərbaycan Turizm Bürosu Rusiyanın AeroExpress şirkəti ilə əməkdaşlığa başlayıb. Məlumata görə əməkdaşlıq çərçivəsində AeroExpress qatarlar üzərində və vaqonların daxilində, eləcə də kassa bölməsində sərnişinləri ölkəmizi kəşf etməyə çağıran turizm brendi vizualları, eləcə də hashtag'lər yerləşdirilib. Bundan əlavə Domodedovo, Şeremetova beynəlxalq hava limanlarında yerləşən dəmir yolu vağzallarında Azərbaycanın zəngin turizm təkliflərini əks etdirən video təqdimat da nümayiş etdirilir. Əməkdaşlığın 5 ay müddətində davam etdirilməsi planlaşdırılıb.